Salam, hörmətli televiziya tamaşaçıları. Din və Cəmiyyət Verilişi növbəti buraxılışı ilə qarşınızdadır. Biz şübhəsiz ki, tarixi bir dövrə şahidliyi edirik və bu dövrdə ən böyük rolu, ən böyük fəaliyyəti gənclərimiz oynayır, gənclərimizin şücaəti, qəhrəmanlığı oynayır və biz bunu görürük, biz bunun canlı şahidiyik. Və şübhəsiz ki, bu gənclərin, istər şəhid olan övladlarımızın, istər böyük qəhrəmanlıq göstərən əsgərlərimizin bütün həyatı və fəaliyyəti onların tərbiyəsi üzərində qurulub. Onların aldığı tərbiyə, onların özlərində formalaşdırdığı tərbiyə, onların valideynləri tərəfindən onlara verilən tərbiyə, bütün bunlar burada çox böyük əhəmiyyətə malikdir. Və bəs bugünkü verilişimizi insan və tərbiyəyə həsr etmişik. Çünki tərbiyə hər bir gəncin, hər bir insanın həyatında özünə məxsus rola malikdir və biz də bu mövzunu gündəmə gətirmişik. İlk öncə ənənəvi olaraq Quran-ı Kerim ayələr rubrikamızı təqdim edəyək. Daha sonra isə çox məşhur tanınmış qonağımız var. İnşallah onunla müzakirəmizi davam edəcəyik. Bismillahirrahmanirrahim. Wa taral malaikata ha وَقُضِيَ بَيْنَهُم بِالْحَقِّ وَقِيلَ الْحَمْدُ لِلَّهِ Rəhman və rəhmli Allahın adı ilə. Ya Peyğəmbər, mələkləri də ərşi əhatə edərək Rəbbini həm səna ilə təqdis edən görəcəksən. Onların arasında ədalətlə hökm olunacaq və mələklərlə möminlər tərəfindən bir ağızdan aləmlərin Rəbbi olan Allaha həmd olsun deyiləcəkdir. Hörmətli tamaşaçılar, bugünkü verilişimizin qonağı tanınmış yazıçı, eyni zamanda psixoloq Rövşən Abdulloğludur. Rövşən mənim, xoş gəlmişsiniz verilişimizə. Siz öz ədəbiyyatlarınızda, öz yaradıcılığınızda xüsusilə mənəviyyat, tərbiyə məsələlərini ön plana çıxarsınız həmişə. İstər psixoloji əsərlərinizdə olsun, istər bədii əsərlərinizdə olsun, insanın özünü yetişdirməsi, insanın özünü formalaşdırması, tərbiyə bir nömrəli məsələdir. Və biz bugün görürük ki, həqiqətən də insanın yetişməsində onu doğru tərbiyələndirmək nə qədər önəmlidir. Çünki bugün o mənəviyyata sahib olan gənclik torpaqlarımızı işğaldan azad edir. Tərbiyəyə yiyələnən insanlar uğurlar əldə edirlər. İstər ictimai uğurlar, istər mənəvi uğurlar. Bunlar hamısı birbaşa insanın tərbiyəsinə əlaqəlidir. Mən istəyirəm ki, ilk öncə sizi dinləyək bu tərbiyə məsələsi ilə bağlı. Eyni zamanda yəqin ki, ordumuzda da sözünüz var. Bəli. İnşallah, buyurun. İlk öncə onu deyək ki, insan üzərində yaşadığı torpaqla bir mənəvi bağ qurur. Bəli. Və torpaqla sanki bütövləşir. Bu torpaq düşmən işğalı altına gələndə və bu torpaqlarda düşmən tapdağı altında olanda artıq insan sanki özündən bir hissəni itirir. Bəli. Və bir daxili bir gərginlik və narahatlıq başlayır keçirməyə. Torpaqlar işğaldan alınanda və insan artıq başlayır rahatlamağa. Günümüzdə bax, o rahatlığı bizlər yaşayırıq. Bir mənəvi bir rahatlıq. Bəli, bizlər çünki uzun illərdir ki, bu anı, bu günü gözləyirdik və hal-hazırda rəşadətli ordumuzun uğurlu qələbələri və uğurlu addımları artıq bizim üzərimizdə olan o mənəvi yükü yavaş-yavaş görürük ki, yəni ondan biz qurtulmağa başlayırıq. Sanki Rövşən müəllim, gələcək nəsillər qarşısındakı məsuliyyətimizi dərk edərək bunu eləyirik ki, ən azından gələcək nəsillər bizə deməsinlər ki, niyə görə siz bu məsələni həll eləmədiniz? Niyə görə bizim torpaqlarımız işğal altındadır? Bizim kiçik övladlarımız bu yüklə yaşamasınlar sanki. Hər bir insanın üzərində müəyyən bir məsuliyyətlər var. O məsuliyyətdən biri də vətən və torpaq qarşısında olan bir məsuliyyətimizdir. Və əslində
Yəni bu məsuliyyət mən deyərdim ki, insanın sosial və ictimai məsuliyyətləri arasında ən böyük məsuliyyətdir. Əgər bu məsuliyyətə bir insan biganə olsa, o həyatını mən inanmıram ki, hansısa bir sahəsində, məxsusən ictimai bir sahəsində uğur qazanmış olsun. Və torpağa bağlılığını itirmiş bir insan köksüz bir ağac kimidir. Yəni bu çox davam gətirməyəcək. Ancaq torpağı ilə bir bağlılığı olan torpağa bir dəyər verən bir şəxsin üzərində o məsuliyyət hissi də böyük olacaq və bu insan o məsuliyyəti doğrultmaq üçün cəmiyyətin inkişafı üçün müəyyən bir addımlar atacaq. Yəni bizlər nə qədər eləsək də ayrı yaşamaq xüsusiyyətinə malikdir. Biz bu cəmiyyətlə, bu torpaqla biz bütövləşmişik. Ona görə mütləq olaraq indi hal-hazırda bizim gənclərin bu rəşadətli addımı və bu uğurları hamısı o məsuliyyət hissindən irəli gəlir. Bəli. Bizlər istəmirik ki, torpağın azadlığı bizdən sonraki gənclərin və nəslin əliyinə olsun. Biz məhz istəyirik ki, bu torpaqlar, yəni gələcək nəsillərə işğal olunmuş halda ötürülməsin. Onlar işğal tarixlərini yox, işğaldan azad edilmə tarixlərini əzbərləsinlər. Bəli, bəli. O əslində yəni böyük bir nailiyyətdir ki, biz məhz istəyirik ki, bizim nəsil bu nailiyyətə müvəffəq olsun. Bəli. Ona görə yəni ölkədə doğrudan başqa bir ab-hava var. Mən deyərdim ki, qələbə hissindən doğan bir ab-havadır. Bizlər bu hissi demək olar ki, uzun illərdir yaşamırdıq. Biz bu hissin həsrətindəyik. Bu hissin həsrətindəyik. Ona görə yəni hərdən elə görsənir ki, insanlar öz işləri ilə məşğuldular və bir çox sosial ictimai mövzulara haradasa biganədirlər. Adama elə gəlir. Amma ancaq bu göstərdi ki, belə deyil. Bu göstərdi ki, qətiyyən elə deyil. Bizim gənclər və bizim xalqımız vətənpərvər xalqdır və ordusuna, dövlətinə dəstək verən bir xalqdır və bunun canlı şahidi də bizlər oluruq. Tamamilə doğru bir şey qeyd edirsiniz Rövşən müəllim. Bəzən biz kənardan müəyyən təhlillər aparırıq və düşünürük ki, haradasa nəsə biganəlik var, nəyəsə, amma həqiqət anı deyilən anda gördük ki, həqiqətən də o bir milli bir ruh dirçəldi. Sanki bir yumruq kimi birləşdik. Bütün fərqliliklər bir kənara qoyuldu. Bütün fikir ayrılıqları yaddan çıxdı. Bütün yanlış düşüncələr kənarda qaldı. Və Rövşən müəllim, istəyirəm, baxın, bu məsələdə mən yenə də deyirəm, mənim üçün bu məsələdə tərbiyənin böyük rolu var. İnsanın mənəvi tərbiyəsinin. Bilirsiniz, şəhadət xəbərləri olur, şəhidlərimiz var. Şəhadətə çatmaq özü böyük bir tərbiyədir. Böyük bir tərbiyənin nəticəsidir. İnsanın ordu uğrunda, vətən uğrunda döyüşməsi o valideynindən, dövlətindən, torpağından, belə deyirlər, aldığı ümumi tərbiyənin yekun nəticəsidir. Ona görə də mənə elə gəlir ki, tərbiyə məsələsi burada çox önəmlidir. Bəli. İki mühüm məqamı burada qeyd etmək istəyirəm. Birinci məqam bundan ibarətdir ki, hər hansı bir cəmiyyətdə və hər hansı bir ölkədə fərqli inanca sahib olan, fərqli etnik qruplardan təşkil tapmış bir cəmiyyəti, bir dövlətin daxilindəki bu fərqli xasiyyətli insanları necə birləşdirmək olar? Bəli. Yəni, əgər burada hansısa inanc və din anlayışını götürsək, baxıb görürük ki, cəmiyyətin içərisində bir qrup insanlar var ki, onların mümkündür ki, dini inancı olmasın və yaxud da başqa bir dinin Bəli. Davamçısı olsun. Düzdür. Deməli, burada cəmiyyəti birləşdirmək üçün biz elə bir anlayışın üzərində, elə bir məfhumun üzərində durmalıyıq ki, o bütün insanlar və bütün fərdlərimiz üçün müqəddəs olsun, bütün fərdlərimiz üçün dəyərli olsun. Bəli. Bax, məhz elə bir anlayış bizi birləşdirə bilər düşmən qarşısında və ölkəmizin belə deyim də, hər hansı bir sahəsində inkişafına bizi şövq eləyə bilər. Bəli. O anlayış, Quran-ı Kərimdə də belə bir yanaşma var. Deyir ki, bir insanlarla siz ixtilafda olanda, əgər birləşmək istəsəz, müştərək bir söz tapın və o müştərək sözün ətrafında birləşin. Ortaq bir dəyər. Ortaq bir dəyər. Bəli. Bizim cəmiyyətdə elə ortaq dəyərlərimiz çoxdur və onlardan mən deyərdim, ən ömdə olanı və bu vətən sevgisidir, vətən Bəli, işqidir. Vətənə bağlılıq. Vətənə bağlılıqdır. O bizim hər bir fərdimizdə var və məhz bax, bu anlayışın üzərində bizlər bütün fərdlərin birləşdiyini bu günləri görürük. Bəli. İkinci məqam, vətənə bağlılıq bu tərbiyə ilə yaranır. Yoxsa insanın içində fitri bir hissdir. İnsan dünyaya gələndən vətəninə bağlı. Bu da maraqlı bir sualdır. Yoxsa sonradan bu yaranan bir insanın daxilində bir hissdir. Bu necədir? Burada mən deyərdim ki, vətənə bağlılıq və vətən sevgisi bir miqdarı, sanki bir toxuma bənzəyir.
doğulmaqla insanın daxilində olur. Hansı torpağın üzərindəsən, yaşayırsansa, böyüyürsənsə, səndə o torpağa qarşı daxilində o bağlılıq toxumları başlayır cücərməyə. Deməli, bu bizim təbiətimizdə var. Torpağa bağlılıq bizim daxilimizdə qoyulub. Ancaq tərbiyə bunu daha da inkişaf elətdirir. Bəli. Deməli, vətənpərvərlik ruhundakı tərbiyə, valideynlərin buna bağlı olması. Yəqin ki, sanki Rövşən müəllim, siz demişkən, bir ağacı toxumu əkmişik torpağa, amma onu sulamaq lazımdır ki, o ağacı, o sulamaq özü bir tərbiyədir. Bəli, bəli, mütləq olaraq elədir. Ümumiyyətlə, bütün gözəlliklərin toxumu bizim daxilimizdə var. Yəni, bunlar bizə kənardan qoyulan bir hisslər deyil. Bəli. Hətta, məsələn, Allaha inam, ondan sonra böylərə hörmət, əxlaqi dəyər və prinsiplərə insanın bağlanmağı, vətənpərvərlik hissi, bunlar hamısı bizim daxilimizdə olan fitri hisslərdir. Bunlar kənardan qoyulmayıb. Bizlər sadəcə olaraq tərbiyə, ümumiyyətlə tərbiyə nədir? Tərbiyə daxilimizdə olan o potensialımızı onu inkişaf elətdirir. Yəni, əslində tərbiyə, bəziləri səhv başa düşürlər, elə bilirlər tərbiyə insan fitrətinə yad olan hisslərin ona təlqin olunmasıdır. Bəziləri elə fikirləşirlər. Əslində, bu kökündən səhvdir. İnsan səhv tərbiyə alanda sonradan öz daxilində olan o fitri hisslərinə bir dönüş onda baş verir. Bəli. Psixoloji böhran nədir? Psixoloji böhranların kökündə bəzən yanlış tərbiyələr nəticəsində insanın özünə qayıdış durur. Bax, o özünə qayıdış və ona təlqin olunmuş bəzən yalancı, qondarma fikirlər arasında insan bir ixtilaf görür. Bəli. Onda başlayır insanda psixoloji, psixoloji böhran, insanda gərginliyi başlayır. Deməyim odur ki, biz əslində düzgün istiqamət verməklə, əslində tərbiyə iki cürdür də, yanlış tərbiyə, düzgün istiqamət verməklə biz insanın daxilində onu hissləri başlayırıq cücərtməyə. Burada bir məqam da var, tərbiyə başlayır özünü tərbiyədən. Bəli. Və özünü tərbiyə, bütün tərbiyə sistemlərinin kökündə duran ən mühüm bir yanaşmadır, bir anlayışdır. Bəli. Və əgər özünü tərbiyə olmasa, ona heç bir kəsin verdiyi tərbiyənin faydası olmayacaq. Suxamlinski adında tanımış bir pedaqoq olub. O deyirdi ki, əgər bir insanın üzərində, başı üzərində 100 dənə müəllim qoysan, bu insan əgər özünü tərbiyə etməkdən məhrumdursa, o 100 müəllimin buna heç bir faydası olmayacaq. Bəli. Yəni, ilk addımı öz atmaq. İlk addım insanın özündən başlayır. Bəli. Özünü tərbiyənin daxilində olan elementlər, özünü tənqid, özünü mühasibə etmək, nəyi düz edirəm, nəyi səhv edirəm, hansı qüsurlarım var, bax, onların üzərində işləmək. Özünü təşviq, bəli, özünün qüsurlarını biləndən sonra bunu etiraf etməkdən çəkinməmək, bəli, özünü motivasiya, bütün bunlar özünü tərbiyənin əsas parametrləridir. İndi təsəvvür eləyin, əgər bir insan özünü tərbiyədə kəm qalarsa, orta məktəbdə, ailədə və cəmiyyətin müxtəlif o tərbiyə edici sahələrində bu heç bir nəticə əldə eləməyəcək. Çünki özünü tərbiyədən məhrumdur. Nəhcül Bəlağada Həzrət Əlinin maraqlı bir sözü var. Deyir ki, özünü moizə etməklə, bir də özünü pis işlərdən çəkindirməklə özünə yardım et. Yəni, sənin özünə ən böyük yardımın iki şeydən ibarətdir. Birinci, düzgün olan şeylər özünü təşviq et, bu əslində özünə tərbiyənin iki ana xəttidir. Bəli. Düzgün olan şeylərə, düşüncələrə, fikirlərə, vətənpərvərlik də bunun içərisindədir. Özünü yönəldirsən, pis olan xüsusiyyətlərdən çəkinirsən, bəli, pis vərdişlərdən çəkinirsən, pis hisslərdən, pis düşüncələrdən çəkinirsən. Bu bir növ yaxşılığı əmr edib pislikdən çəkinmə. Ancaq özünə nisbətdə, amma özünə tətbiq, özünə tətbiq idi, bəli. Və Həzrət Əli cümlənin sonunda deyir, əgər bu yardımından sən məhrum olsan, yəni özünü yaxşılıqlara dəvət etmək, o dediyim bütün anlamında və pisliklərdən sən çəkindirməsən, başqalarının səni yaxşılığa dəvət və pislikdən çəkindirməsinin heç bir faydası olmayacaq. Yəni özün başlamalısan. Yəni özün birinci başlamalısan. Özünü tərbiyənin əsası, tərbiyənin əsası özünü tərbiyədir. Bəli. Başqa bir hədisdə deyilir ki, əgər sənin daxilindən səni çəkindirən və təşviq edən bir his olmasa, düşmənlərin sənin üzərində qələbə çalarlar. İfadəsi bu cürdür ki, boynuva minərlər. Bəli. Yəni, bunu demək istəyir ki, sənin nəticə əldə eləməyin, bütün ictimai sahələrdə, bütün fərdi sahələrdə inkişafın əsası özünü tərbiyədir. Burada digər məqam var, özünü inkişaf və özünü tərbiyə arasında fərq var. Bəli. Özünü inkişaf
belə deyim də, bir mənim real mənliyim var. Mən hazırda nəyəm? Bir də var ideal mən. Yəni o mənliyə ki, o istiqamət ki, mən gedirəm və sonunda o mənzilə çatıram. Deməli, real mən və olmaq istədiyim ideal mən. Bax, inkişaf bunun arasında bir hərəkətdir. Bəli. Özünü tərbiyə bu hərəkət yolunda bizim potensiallarımızı formalaşdırır, bizə müəyyən bir silahlar verir, müəyyən bir disiplinə bizi öyrəşdirir ki, mən bu yolu uğurla gedim. Bəli. Əgər özünü tərbiyə olmasa, özünü inkişaf da olmayacaq. Bəli. Qur'an-ı Kerimin surəsinin 53-cü ayəsində bu məqama qeyd olunur, toxunulur. Deyir ki, Allah sizə aid olan nimətləri dəyişməyinin yeganə səbəbi odur ki, siz öz nəfsinizdə olanları dəyişəsiniz. Bəli. Əgər siz öz nəfsinizdə olanları dəyişməyənə qədər, Allah sizə olan nimətlərini dəyişməz. Yəni, ətrafda mənim əldə elədiyim, ayə bunu demək istəyir, əldə elədiyim bütün uğurlar, bütün nailiyyətlərin kökü mənim nəfsimlə, mənim özümlə əlaqəlidir. Əgər mən özümdə olan gözəl xüsusiyyətləri dəyişsəm, bütün bu nailiyyətlər mənim əlimdən çıxacaq. Tamamilə və doğru. Əgər nailiyyət əldə eləmək istəyirəmsə, uğur əldə eləmək istəyirəmsə, mən mütləq olaraq özümdən başlamalıyam, öz nəfsimdən başlamalıyam. Bu da özünü tərbiyədir. Deməli, Qur'an-ı Kerim bu ayədə özünü inkişafı özünü tərbiyədən ayırır və özünü inkişafı özünü tərbiyə ilə əlaqələndirir. Və hətta deyir ki, əslində özünün inkişafı, buna bəzən fərdi inkişaf da deyirlər, ictimai inkişaf da deyirlər, bu durur məhz özünü tərbiyə elementinin üzərində. Əsasında, deməli, biz özümüzdən başlamalıyıq. Biz, ümumiyyətlə, mən həmişə tanınmış bir şəxslərin bir avtobioqrafiyasına baxıram, görürəm ki, ümumiyyətlə, bunlar məsələn, bu uğurları necə əldə ediblər? Çünki uğur qaydaları bu yaradılışa hakim olan qaydalar kimi bir şeydir. Sən onu bilməklə öz həyatına da tətbiq edərsən və eyni nəticəni alarsan. Mən baxıb görürəm ki, bütün tanınmış insanlar, həyatda uğur qazanmış insanlar bunların hər biri özünü tərbiyədən başlayıblar. Hətta bunların müəyyən bir qrafiki olub. Öz tərbiyəyə aid olan o düşüncələri, fikirləri başlayıblar, bunlar tətbiq etmək. Hətta Rövşən müəllim, mən sizə bir söz deyim, sözünüzə qüvvət. Məsələn, bugün xüsusilə əskərlərdə bir nizam-intizam var da. Bu, baxırıq ki, ordumuzun, o nizami ordumuzun uğurları falan, bunlar hamısı bir nizam-intizamla bağlıdır. Həmin nizam-intizamın kökündə də biz görürük ki, hər bir zabitdə bir özünü tərbiyə mexanizmi var. Hər bir o əskərimizdə bir özünü tərbiyə mexanizmi var. Bir bu məsələ istəyirəm münasibət bildirəsiniz. Bir də vaxtımız qısa da olsa istəyirəm bir qısa məsələyə də münasibət bildirək. Bugün torpaqlarımız uğrunda döyüşən gənclərdə mən bir xüsusiyyəti görürəm. Bunların çoxu ilkin olaraq bu torpaqlar işğal altına düşəndə ya körpə yaşında olmuş insanlardır, ya ümumiyyətlə doğulmamış insanlardır. Yəni, daha çox bizim bugün döyüş meydanında şücaət göstərənlərimiz həmin dövrdə çox uşaq yaşda, körpə yaşda olanlar yaxud da doğulmamış. Amma onların daxilində Qarabağa olan sevgi, bağlılıq daha çoxdur. Sanki, belə deyim də, bir məhəbbət, bir vətənpərvərliyi ruhu aşıb daşır. Bax, bunun da tərbiyə ilə bir əlaqəsi varmı istəyirəm, bu məsələyə də münasibət bildirəsiniz. Birinci, o ordu barəsində dediyimiz sualdan başlayaq. Ümumiyyətlə, ordunun bütün o taktikası, bütün strukturu durur özünü tərbiyə üzərində. Bəli. Özünü tərbiyənin elementlərindən biri şəxsi nizam-intizamdır. Riayət bir insanda, etmək, əgər şəxsi nizam-intizam olmasa, onu riayət eləməsə, bəli, bu insan heç bir zaman layiqli bir hərbiçi ola bilməyəcək və bu döyüş meydanında uğur qazana bilməyəcək. Yəni, bəli, sən əgər öz fərdi cəbhəndə uğur qazana bilmirsənsə, sən ictimai cəbhədə və düşmənlərlə vuruşda da sən uğur qazana bilməyəcəksən. Hərbi strategiya durur bunun üzərində və ona görə bizim ordumuzda məhz bu son günlərdə baş verən hadisələr onu göstərdi ki, bir neçə xüsusiyyət var ki, onlar düşmən ordusundan qat-qat bizim üstünlüyümüzdür, bizim avantajımızdır. Mən belə deyim də, bizim uğuru sadəcə bizim silah nöqteyi nəzərdən daha güclü olmağımızda görmürəm. Baxın, o silahı idarə edən insandır. Bəli. Əgər o insanın ideologiyası, özünü tərbiyəsi və etiqadı zəif olsa, o inanmasa ki,
bu mənim torpağımdır. Şəhadət anlayışı bunda olmasa, bax o məsuliyyətdən danışdı, o məsuliyyət hissi bu gəncdə olmasa, o silahın arxasında çox dura bilməyəcək. Başa düşürsən, bu silahlar, bu bütün bu şeylər ikinci faktordur. Bunu idarə edən insandır. Bax, mühüm olan faktor budur. Düşmən bunu unudur. Mən o bəzi onların paylaşdığı video çarxlara baxıram. Orada daha çox bunun üzərində onlar durur ki, azərbaycanlılar bizdən silah nöqteyi nəzərdən üstündülər. Bunu vurğulayırlar. Ancaq onlar burada insan faktorunu unudurlar ki, məsələ silah sursat deyil. Bəli, məsələ insan və onun mənəviyyatıdır. Burada məsələ, əslində, mən deyərdim ki, onların da elə silahları heç də bizdən geri qalmır. Bəli. Yəni, burada insan faktorudur. Bunlar o özünü tərbiyə və o etiqadları var ki, onlar şəhadət inancıları var, onlar vətənlərinə bağlılıq var. Bu düşüncə, bu ideologiya ki var, bizi güclü edən odur. Bu düşməndə yoxdur. Mühüm olan məsələ də budur. O torpaq bizə güc verir. Tamamilə yəni, əvvəldə torpaqla birləşmiş əskərin öz torpağında rəşadətli addımlar və qəhrəmanlıq dastanı yazmaq ehtimalı qat-qat yüksəkdir. Çünki o gücü enerji aldığı o mənəvi enerjidir. Düşməndə bu yoxdur. Düşmən yad torpaqdadır. O çox vaxt insanlar bu mənəvi rabitəyə diqqət eləmirlər. Bəli. Yəni, torpaq və insan arasında. Bəli, çox təşəkkür edirəm, Rövşən müəllim. İşarə edirlər ki, vaxtımız yekunlaşır. Əslində, çox maraqlı və geniş bir mövzudur. Mən düşünürəm ki, növbəti proqramlarımızda biz yenidən bu mövzunu gündəmə gətirə bilərik. İnşallah ki, da gətirəcəyik. Bir daha gəldiyiniz üçün təşəkkür edirəm və sizə uğurlar arzulayıram, yeni nailiyyətlər arzulayıram. Çox sağ olun. Hörmətli tamaşaçılar, biz bugün insan və tərbiyədən danışdıq. Bəli, bugün Azərbaycan insanı yüksək mənəviyyata malik, yüksək mənəvi inkişafa sahib bir şəxsiyyətlər formalaşdırır. O şəxsiyyətlər bugün əsgər kimi, ordu kimi, ali başkomandan kimi Azərbaycanı uğurlu gələcəyə aparır. Biz uğurlu gələcəyə öz insanlarımızla gedirik, şəxsiyyətlərimizlə gedirik və bu yüksək tərbiyədən keçir. Biz çalışmalıyıq ki, bu tərbiyəni davam elətdirək. Vətənpərvərlik ruhunda tərbiyəni, milli ruhda tərbiyəni, mənəvi ruhda tərbiyəni həmişə aşılamalıyıq. Sağ olun, gələn görüşlərdək.